Ölkədə etibarlı su təchizatına nail olunması dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Bu istiqamətdə də son dövrlər ölkə başçısı Cənab İlham Əliyev tərəfindən çoxsaylı layihələr icra edilməkdədir. Müasir tələblərə cavab verən melorasiya və su təsərrüfatı qurğularının yenidən qurulması, yeni su anbarlarının tikintisi, mövcud su anbarlarının təmir bərpa işləri, eyni zamanda ümumilikdə su infrastrukturunun müasirləşdirilməsi tədbirləri həyata keçirilir. Bildiyiniz kimi, ötən il Cənab İlham Əliyev tərəfindən Bakı şəhəri və ətraf ərazilərinin su təminatının yaxşılaşdırılması məqsədi ilə dəniz suyunun duzsuzlaşdırılaraq içməli su istehsalı sahəsində, eyni zamanda alternativ su mənbələrindən istifadənin genişləndirilməsi, su ehtiyatlarının səmərəli istifadəsi və yeni texnologiyaların cəlb edilməsi ilə də bağlı müvafiq sərəncamlar imzalanmışdır. Düşünürük ki, bu işlərin nəticəsində Azərbaycan bu sahənin gələcək inkişafı və mövcud problemlərin həlli istiqamətində Bakı su həftəsi də öz töhfəsini verəcəkdir.